Azərbaycanda qadınların pensiya yaşı artırılır. Bəs nə qədər pensiya alacağımızı necə öyrənə bilərik? Əvvəlcə onu bildirim ki, iyul ayının 1-dən etibarən Azərbaycanda qadınların pensiya yaşı 64 il 6 aya yüksəldilib. Beləliklə, kişilər hal-hazırda 65, qadınlar isə 64 il 6 ay olduqda yaşları pensiya ala biləcəklər. Qanunvericiliyə əsasən isə qadınların pensiya yaşı 2017-ci ildən etibarən hər il 6 ay artırılır ki, kişilərlə qadınlar eyni yaşda pensiya ala bilsinlər. 2027-ci ildə bu proses başa çatacaq iyul ayının 1-də və qadınlarla kişilər o tarixdən etibarən eyni yaşda pensiya alacaqlar. Pensiya yaşına çatmış şəxslər mobil tətbiqləri yükləyərək nə qədər pensiya alacaqlarını öyrənə bilərlər. Bunun üçün isə öz adınızda mobil nömrənin olması mütləqdir. MyGov tətbiqini telefonunuza yüklüyorsunuz, qeydiyyatdan keçirsiniz. Keçdikdən sonra isə daxil olursunuz xidmətlər bölməsinə. Xidmətlər bölməsində oradan pensiya kalkulyatoru bölməsini seçirsiniz və hazırda işləyərək bugünə qədər yığılan məbləğ sizə göstərilir və yaşınız tamam olduqda nə qədər pensiya alacağınız orada göstərilir.